Salam, hörmətli, dəyərli, əziz YouTube izləyicilərim, hər birinizə kanalımıza bir daha xoş gəltdik. Bu gün sizlər üçün mərkəzdə balaza 1 sotun içində 3 otaqlı evin çəkilişinə gəlmişik. Bu hal hazırda küçəyə yanmışdır. Həqiqətən maşın daxil olmur, piyada yoludur burada. Binədə mərkəzdə binalar var və binaların yanında ki, həyət evlərinin yanında da bu yerləşən həyət evi də. İçərinə daxil olub bütün otaqları bir daha nəzərinizə çatdıracam. Ümumi torpaq sahəsi 1 sotdur, əziz dostlarım. Həqiqətə bax gördüyünüz kimi belə budur. Qaz, işıq, su, şirin su, dövlət şirin su xəttidir. Fitminotkası qoyulub. Hal-hazırda görürsüz, сейф qapısı. Daxil olaq çəri. Əlli Allah salaməleykum. Ümumi 3 otaq gedir. Bura gördüyünüz kimi e, zal, belə deyə də ümumi oturma otağıdır. Burda sol tərəfdə yerləşir sanitari qovşağı, uğmanik düzgü. Bu sağda xidmanı sanitari qovşağıdır. Aksesuallar da yerindədir. Sol tərəfdə yerləşir mətbəx. Burda yerləşir böyük yataq otağı. hər pəncərə, hər otaqda pəncərəsi var. Burada da yerləşir kiçik yataq otağı. -yata yəni ümumiyyə bir sotun çərçivəsində yerləşir. Bir dənə də belə çəkirəm buranı. Üç otaq gedir əziz dostlarım. Yəni balaca olduğu üçün çəkdim də balaca da kombi xətləri də çəkilib qoyulub. Qiymət 27.000 AZN Azərbaycan manatına. Mərkəzdə məndən ev istirdilər. Bax hal hazırda çəkdim. Aytına maşın daxil olmur, piyada yoludur. Bütün kommunalları var. Hamısı qaydasındadır kommunalları. Nəsə demək istəsənsə dəqiq de nə? Hamsan demişəm, 5 minit qazı. Hamsan demişəm, narahat olma. Belə yəni bunun çəkilişi az oldu. Çünki balaca ev idi deyənə azdı. Yəni qarşısında bina ev idi, parkı var, düz mərkəzə yaxındı, avtobusdan düşdüm, bir dəqiqə, dəqiq çəkmir evindəsən. Yəni mərkəzdə ev istəyənlər olarsa əlaqə saxlasınlar. Bu qədər əziz dostlarım. Binə əmlakdə və Bakı bağları nömrəli YouTube kanalına bəyənərək abunə olmaq unutmayın. İnşallah növbəti səfər görüşdə görüşmək ümidlə. Sağ olun, sağbəxt olaq.